2002-dir, 28 2008-ci ilə yığılıb, amma çox qəşəng bir şeydir. Ağ rəngdə polnu full komplektasiya, qiyməti maraqlıdır. Gəl bir dənə tanış olaq, qiymətini sonda açıqlayacağam. 19-luq belə bir qəşəng paket stəkər, pərdələri, qapıların dördü də açarsız daxil olma, 2008-də tam yığılıb, amma qoyulan pul bunu halalıdır. Yəni mən elədim, salonuna bax. Adam ürəyi açılır. Yəni xamilyon plyonkalar, qəşəng nömrəsi var qalacaq üstündə. Qoşa klima, panorama lük, sağ-sol memor paket, arxa dalqabaq tak radarı, pərdə elektron, yan pərdələri. Bir dənə salonun gözəlliyinə bax, çiçək kimi ha. Bütün funksiyalarda işləyir. Kondisioner, peç, rulun elektronikasına qədər, avtomatik düşüb qalxmasına qədər hər şey qaydasındadır. Sahibi deyir ki, salırıq kompüterə. Hər aşıbqa nədirsə qarşılam xərcin. Keç qardaşım, keç. Harda ideallar var qardaşım, bir sənə tapıb gətirir. Təptəzə da, daha çapsı var, qazat elə söhbətlər yox. Qısa konkret 14.900, gəl gəndə şirin eləyəcəm. Ünvan Övsan Maşın Bazarı, buna baxmağa dəyər, özüdən müğayət olun. Hələlik görüşən belə, sağ olun.